Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi Samir Cəfərov küçəsi Abad məhəllədə 9 mərtəbəli Kiyev layihəli binanın 6-cı mərtəbəsində qanuni 4 otaqlı orta təmirli mənzili təqdim edirəm. Hal-hazırda qonaq otağındayıq. Mənzilin sənədi çıxarışdır, yəni kubka. Orta blokda yerləşir, yelçəkən layihəlidir. Hər iki istiqamətdə baxışı var mənzilin. Həm binanın ön tərəfinə, həm də arxa hissəsinə. Geniş dəhlizidir, giriş qapısıdır. Giriş qapısından mənzilə daxil olan kimi sağ istiqamətdə layihədə nəzərdə tutulmuş saxlanc yeri var. Bura mənzilin mətbəx hissəsidir. Mətbəxin qarşısında ümumi sahəyə əlavə olunmayan geniş açıq eyvanı var. İstilik sistemi mərkəzi istilikdir. Qaz, su, işıq mənzil daxilində fasiləsizdir. Bina yenidən restavrasiya olunub, məhəllə abadlaşdırılıb. Bu hissə mənzilin birinci yataq otağıdır. Ölçüləri kifayət qədər normaldır. Bina qarşısından şəhərin müxtəlif istiqamətlərinə marşrut xəttləri fəaliyyət göstərir. Blok daxilində yeni nəsil liftlər quraşdırılıb. Bura ikinci yataq otağıdır. Otaqla eyvanın ara kəsməsi götürülüb. Otağın ümumi sahəsi genişləndirilib. Ətrafda məktəb, bağça, bütün növ yaşamaq üçün lazım olan yaşayış obyektləri mövcuddur. Bura isə sadəcə 3-cü yataq otağıdır. Bu otağın qarşısındakı eyvanla ara kəsmə götürülüb, otağın ümumi sahəsi genişləndirilib. Əlavə olaraq otağın qarşısında ümumi sahəyə qatılmayan açıq eyvanı var. Sanusiya qovşaqları ayrı-ayrılıqda yerləşir, orta təmirlidir. Bu hissə mənzilin hamam otağı hissəsidir. Bura isə sanitar qovşağıdır. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 9 mərtəbəli Kiyev layihəli binanın 6-cı mərtəbəsində qanuni 4 otaqlıdır. Mənzilin qiyməti 170 min manatdır.